xeyriyyətçi tip narsistlər var. İndi mövzumuz o deyil biz. Əslində 4 tip narsist var. Onlardan biri də xeyriyyətçi tip narsistlərdir. Məhz sizin dediyiniz insanlardır ki, görünüş xatirinə bu cür xeyriyyətçi əməllər eləyirlər və bunları çəkib paylaşmaqla özlərini yüksək statusda olduğunu göstərmək istəyirlər. Təəssüflər olsun ki, bu acı bir reallıqdır ki, bu cür insanlar var. Bir də mən də dinin psixologiyası nöqteyi nəzərindən yanaşacağım bayrama. Məsələn, burada iki anlayış var. Ekstrinsik insanlar, bir də intrinsik insanlar, yəni bölünür. Bunlar nədir? Biri sırf Allaha xatir, qəlbində Allah sevgisi olan insanlardır ki, günün o 365 gününü bu və ya digər dərəcədə imkanı daxilində o xeyriyyətçi işləri, əməlləri edir. Yəni bu sırf belə deyim də dinin psixoloji nöqteyi nəzərindən intrinsik xüsusiyyətli insanlardır ki, sırf belə deyim də dindar insanlardır, Allahı sevən insanlardır, qəlbində Allah sevgisi olan insanlardır ki, bundan heç bir əvəz gözləmirlər. Bunu sırf Allah üçün eləyirlər. Yəni günündə... Yəni, amma Allah üçün də Allahın yaratdıqlarına nəsə edirlər də. Bəli, Allah edirlər. demir ki, səhərdən axşama qədər otur məni sev, sev, sev. Sən mənim yaratdığım bir bəndənə əl tutmursansa, mənim onda nəyimi sevirsən? Və digər o məni dediyin niyə sevirsən? ekstrinsik tiplər isə bunu sırf göstəriş xatirinə eləyir. Məsələn, həmin insanlar cümə namazına gedərlər, amma bunu bir göstəriş üçün gedərlər, orada dost-tanış qazanmaq üçün gedərlər və yaxud da evdə boş oturmamaq üçün gedərlər və yaxud da ki, bir qurban kəsərlər göstəriş üçün, statusda nəyisə göstərmək üçün, özlərinin sosial statuslarını qaldırmaq üçün və s. Sırf belə deyim də, sosial xarakterli daşıyır bunların etdiyi hər bir şey. Ətrafınızda var belə adamlar. Təəssüflər olsun ki, Mənim ətrafımda var. İnandırım sizi ki, var.